Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev mayın 1-də Uruqvay Şərq Respublikasının Xarici İşlər Naziri Rodolfo Ninovoanı qəbul edib. Yeni Gündem xəbər verir ki, dövlət başçısının Ninovoanın ölkəmizə səfəri zamanı iki tərəfli münasibətlərin genişləndirilməsi istiqamətində səmərəli müzakirələrin aparılacağına ümid var olduğunu bildirib. Eyni zamanda, Prezident İlham Əliyev Rodolfo Ninovoanın Azərbaycanda görüşləri zamanı iqtisadi əməkdaşlığın və biznes strukturları arasında əlaqələrin möhkəmləndirilməsi ilə bağlı perspektivlərin müəyyənləşdiriləcəyinə əmin olduğunu deyib. Rodolfo Ninovoa İlham Əliyevlə görüşdən məmnunluq hissi keçirdiyini qeyd edərək, qarşılıqlı səfərlərin iki tərəfli münasibətlərin inkişafı üçün yaxşı zəmin yaratdığını deyib. Rodolfo Ninovoa Bakıda keçirilən 5-ci Ümum Dünya Mədəniyyətlər Arası Dialog Forumunda iştirak edəcəyindən məmnunluğunu ifadə edib. Görüşdə 5-ci Ümum Dünya Mədəniyyətlər Arası Dialog Forumunun əhəmiyyəti vurğulanıb və bu forumun beynəlxalq əməkdaşlığın möhkəmləndirilməsi işinə töhfə verəcəyinə əminlik ifadə olunub. Söhbət zamanı ölkələrimiz arasında kənd təsərrüfatının müxtəlif sahələrində əməkdaşlığın inkişafı üçün böyük perspektivlərin olduğu bildirilib.